Təhsil xalqın gələcəyidir. Əgər bir ölkədə biliklə öndə olan nümunəvi gənclər varsa, deməli həmin ölkənin gələcəyinə etibar etmək olar. Dövlət İmtahan Mərkəzi tərəfindən 2 və 3-cü ixtisas qrupları üzrə 13-14 avqust 2020-ci il tarixlərində keçirilən qəbul imtahanında Kərimli Əziz İlhamoğlu hələlik ən yüksək göstərici nümayiş etdirən gəncimizdir. 276 nömrəli tam orta məktəbin cari il məzunuyum. Bu il keçirilmiş qəbul imtahanında maksimal nəticəni 700 bal toplamışam. Həmçinin Respublika Fənn Olimpiadasında Azərbaycan Dili və Ədəbiyyat fənni üzrə birinci yer alaraq görülmüşəm. Gələcək planlarım isə hüquqşünas olmaq, xalqıma, vətənimə layiqli, yüksək ixtisaslı hüquqşünas kimi yetişməkdir. Gələcəkdə isə öz sahəmdə inkişaf etmək, ən yaxşısını etmək, o sahədə də bir çox uğurlara nail olmaq istəyirəm. Pandemiya şəraiti ilə əlaqədar dünya ölkələrində olduğu kimi ölkəmizdə də təhsil sistemində bir sıra dəyişikliklər olub. Əziz deyir ki, onlayn dərs sisteminə keçid isə ilk başda heç də asan olmayıb. Təbii ki, vəziyyətlərin əsl olaraq biz ənənəvi qaydada hazırlıqlara davam edə bilmirdik, məktəbə də gedə bilmirdik. Ona görə də bütün dərslərimiz distant forma, distant təhsillə davam edirdik, yəni onlayn dərslər olurdu. İlk dərslərdə texniki çətinliklər olurdu, düzdür. Sonrakı dərslərdə artıq həmin texniki çətinliklər aradan götürüldü. Dərslər daha ardıcıl formaya düşdü. Düşündüm ki, bu formada davam etməklə yüksək nəticə əldə etmək olar, belə də oldu. Həmçinin bu formada olduqda biz vaxt baxımından da müəyyən üstünlüklər qazanırdıq. Çünki vaxtımızın çoxunu yəni dərs oxumağa sərf edə bilirdik, yolda vaxt itirmirdik. Həmin əldə etdiyimiz vaxtı həm istirahat edə bilərdik, həm də ki, dərsimizə daha çox vaxt ayıra bilərdik. Alman siyasətçi Karl Weber'in bir sözü var. Biliyi heç vaxt ali təhsil diplomu ilə məhdudlaşdırmayın. Daim oxumaq, öyrənmək lazımdır. Gənc müsahibimiz də elə bu fikirdədir. Əlbəttə ki, mən 11-ci sinifin əvvəllərində artıq qarşıma məqsəd qoymuşdum ki, yüksək bal toplayım. Artıq qəbul imtahanından sonra da müəyyən təsəvvürüm var idi, çünki sualları yoxlatmışdım, hamısı düz idi, sadəcə cavabı gözləmək qalırdı. Deyə bilərəm ki, 700 bal toplamaq məni arxayınlaşdırmayacaq. Gələcəkdə öz üzərimdə daha çox çalışacağım. Çalışacağım ki, öz sahəmdə də, gələcəkdə də bir çox uğurlara nail olum. Düşünürəm ki, işdən nəticə əldə etmək heç bir kəsi arxayınlaşdırmamalıdır. Tövsiyələrə gəlincə, gəlin ilki məzunlara tövsiyəm oldu ki, ilk növbədə özlərinə inanmalıdırlar. Öz qarşılarına qoyduqları məqsəd üçün ilk növbədə yorulmadan və səylə çalışmalıdırlar. İmtahandan sonra isə ixtisas seçimində də düzgün seçim etməlidirlər, gələcəkdə peşman olmasınlar. Və öz ixtisasları üzrə, öz sahələrində həmişə çalışmalıdırlar ki, ən yaxşısını etsinlər və o sahədə özlərini inkişaf elətdirsinlər.